Narkotik vasitələrin alqı-satqısı ilə məşğul olan şəxslər saxlanılıb. Bərdə rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı-satqısı ilə məşğul olan şəxslərə qarşı növbəti uğurlu əməliyyat tədbiri həyata keçirilib. Bərdə rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində rayon sakini Orxan Hüseynov saxlanılıb. Onun yaşadığı ünvana baxış keçirilən zaman salafan qablaşdırmalarda 10 qramdan artıq narkotik vasitə olan heroin və eləcə də metamfetamin aşkar edilərək götürülüb. Orxan Hüseynovun ətrafında aparılan araşdırmalarla narkotik vasitəni Bərdə şəhərində yaşayan adaşı Orxan Məmmədovdan aldığı müəyyən edilib. Ondan bir ədəd bıçaq və 5 qrama yaxın metamfetamin götürülüb. Bundan başqa keçirilmiş digər əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin alqı-satqısında şübhəli bilinən daha 2 nəfər saxlanılıb. Belə ki, daxil olmuş məlumat əsasında Bərdə rayon sakini Elşən Əliyev saxlanılıb. Onun yaşadığı ünvana baxış zamanı 14 qrama yaxın heroin aşkar edilərək götürülüb. Davam etdirilən tədbir onun narkotiki Goranboy rayonunda yaşayan, əvvəllər məhkumluğu olan Yasim İsmayılovdan aldığı müəyyən edilib və Yasim İsmayılov polis şöbəsinə gətirilib. Həkim müayinəsi ilə onun daxili orqanlarına baxış keçirilmiş və mədəsinə satış məqsədi ilə saxladığı salfan torbaya bükülmüş 10 qrama yaxın narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Faktlarla bağlı cinayət işi başlanılıb, araşdırmalara davam etdirilir. Narkotik vasitə çıxdı da. İstifadəçisiyəm, xəstəyəm. Kimdən almışsın? Tanımadığım şəxsdən. Necə almışsın? Nə bilim, 200 manat idi, nə qədər idi, belə aldım. İstifadə eləməyə xəstəyəm. Hansı markası idi? Nə bilim, bu kakos deyirlər, nə deyirlər onunla? Metamfetamin? Yox, belə qarışdın zəng olur, heylə. Heyləyəm, heylə deyirlər, deyəsən. Adım bilmirəm, belə kakos deyirlər. Bunu istifadə edirsən? Bəli. Nə qədər istifadə? 5-6 ay olar, belində əməliyyat olub, bel qiricəsi mən əməliyyat olmuşam. İndi ondan qabaq ağrılarım var idi, onu da istifadə eləmişəm. Bu qədər 10 qramdan çox narkotik bitlər indi olur. Onu satmaq məqsədin var idi sən? Xeyr. Şəxsi istifadəm üçündür. Eşansan? Bəli. Afamiyyəm deyil. Əliyev Elşən. İsmailov Yasim Yusif oğlu. Harada əmin eləmişsin sən bu narkotikini? Mən istifadə eləyəniyəm, xəstəyəm. Tanımadığım bir dənə şəxsdən. Almışdım, özüm istifadə eləməyim üçün. Prostu polis əməkdaşları gəldilər, tutdular, üzərimdən çıxdı. Nə edərsən? Çəkisini bilmirəm, təxmini. 5 qram idi, 3 qram idi. Necə almışdın? Nə bilim, 100 manat almışdım. Kimdən almışdın? Tanımıram. Adam almışdın? Tanımıram, deyirəmsə deməli bilmirəm. Yox, mən hardan almışdın? Ən azından hardaydın? Bakıda. O zəmin başlarına necə saxladın? Gəldilər, evdən götürdülər. Peşmansan? Bəli. Kim peşman olmaz ki? Nə vaxtdan istifadə edirsən? Bir ayda. Heç bir ayda yoxdur, bir 15-20 gündür belə. Nə